Azərbaycan əlifbası və Azərbaycan Dili Günü. Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan Dili Günü kimi qeyd edilir. Bu əlamətlər gün ümumilli lider Heydər Əliyevin 2001-ci il 9 avqust tarixli fərmanına əsasən təsdiq edilib. Ulu Öndər həmin fərmanı latın qrafikalı Azərbaycan əlifbasına keçidin ölkədə 2001-ci ilin avqustunda bütövlükdə təmin edildiyini və yeni əlifbadan istifadənin müstəqil Azərbaycanın ictimai-siyasi həyatında yazı mədəniyyətinin tarixində mühüm hadisə olduğunu nəzərə alaraq imzalayıb. Ana dilinin hər tərəfə inkişafı, dövlət dilinə çevrilməsi, diplomatiya aləminə yol açması, dünyanın ən möhtəbər tədbirlərində eşidilməsi qürur vericidir. Çünki bir təkcə ünsiyyət vasitəsi deyil, həm də xalqın tarixi, ədəbiyyatı, mədəniyyətidir. Hansı ölkədə yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlı öz ana dilini, dinini, milli adət-ənənələrini unutmamalı, onları təbliğ etməlidir. Ulu Öndər Heydər Əliyevin dediyi kimi, dil ədəbiyyatla, mədəniyyətlə, mənəviyyatla bağlıdır. Bunlarsız isə vətənpərvərlik formulu yoxdur. Azərbaycan dilinin elektron məkanda da daha geniş istifadəsinin təmin edilməsi ilə bağlı tədbirlərin reallaşdırılması müstəsnə əhəmiyyətə malikdir. Prezident İlham Əliyevin 17 iyul 2018-ci il tarixli Azərbaycan dilinin elektron məkanda daha geniş istifadəsinin təmin edilməsi ilə bağlı bir sıra tədbirlər haqqında sərəncamında Azərbaycan dilinin inkişafı və tətbiqi dairəsinin daha da genişləndirilməsi baxımından xüsusi əhəmiyyət kəsb edir.